Heç kəs unudulmur, heç nə yaddan çıxmır. Öz canlarını vətənin azadlığı bizim bugünümüz, sabahımız naminə qurban verənlərdən 100 il, 1000 il bundan sonra da danışılacaqdır. Biz erməni qəsibkarları ilə ölüm-dirim savaşında qəhrəmanlıq göstərərək şəhidlik zirvəsinin yüksəlinə gedirləri dönə-dönə xatırlayacaq. Şahlar Cəfərov vətəni düşünüb, xalqı düşünüb. Faşist qiyafəli erməni quldurlarına qarşı Sabirabad rayonunun Xəlfəli kəndindən bu il sentyabrın 29-unda döyüşə yollanmışdır. Başqa cür ola da bilməzdi. Axı vətən darda idi. O, əzadlarımızın, övladlarımızın məskənidir. Vətənsiz biz kimik, bircə qurultaş. Onlar da erməni qəsibkarlarının vətənimizə, xalqımıza qarşı qanlı yürüşündən, qadınları, qocaları, körpələri vəşicəsinə qətlə yetirmələrindən qəzəblənərək düşməndən qisas almaq, torpaqlarımızı mundar ermənilərdən xilas etmək məqsədi ilə silaha sarılmışdılar. Döyüşlərdə iqidliklə vuruşaraq şəhid olmuşlar. Mənim gənclik arzularım olub, hərbi xidmətdə olduğum vaxtdan. Həmişə fikirləşmişəm ki, hərbi çol edim mən də. Hərbə böyük həvəsim olub. Özüm ola bilmədiyimə görə çalışmışam ki, uşaqlarım hərbçi olsun. Ona görə də uşaqlarımdan ikisinin 93-cü ildə Azərbaycanda o vaxtı 1-ci Qarabağ müharibəsi gedirdi. Hərbi məktəbə yönəltmişəm. İmtihan veriblər, yüksək qiymətlərlə qəbul olublar həmin hərbi məktəbə. 97-ci ildə həmin hərbi məktəbi bitirdikdən sonra ali təhsilli hərbisi kimi leytinant rütbəsi ilə en sayılı hərbi hissələrə bölünüblər, orada hərbi xidmətlərin keçiriblər. Həmişə də fikirləri olub ki, torpaqlarımız alaq, sakitlik olsun, əmin-amanlıq olsun, əhalimiz dinc yaşasın, firavan yaşasın. Ən nəhayət 14-cü ildə tərxis olunublar hər iki oğlum hərbi xidmətdən. Biri mayor rütbəsi ilə, digəri polkovnik leytenant rütbəsi ilə. 27-ci sentyabr 2020-ci ildə Cənab Prezidentin tapşırığı ilə, sərəncamı ilə ölkədə səfərbərlik elan olunub. Mənim də uşaqlarım həmən səfərbərliyə birizlər sırasında qoşulub hərbi xidmətə gediblər. Hətta böyük oğlum hazırda şəhid olmuş mayor Cəfərov Şahlar Fəzəlioğlunun böyük oğlu Cəfərli Seyfi Şahlar oğlu da 28-ci günü onlardan bir gün qabaq hərbi xidmətə çağırılıb, hərbi xidmətə yox səfərbərliyə çağırılıb, təlim adı ilə çağırılıb Beyləqan zonasına. Sonra da məlum olub ki, müharibə başlayıb, o da həmən müharibədə iştirak edib, atası şəhid olduğu günə kimi. Həmişə bizim yaxşı işlərdə və vətənə, millətə layiqli bir vətəndaş kimi, cəmiyyətə yararlı bir şəxsiyyət kimi yetişməyimizdə, formalaşmağımızda böyük rolu olub. Həmişə bu istiqamətdə çalışıb. İlk öncə mən qeyd etmək istəyərdim ki, mən Bakı Dövlət Universitetinin Tarix Fakültəsinin tələbəsiyəm. Biz həmişə qəhrəmanları tarix kitablarında, dastanlarda eşitmişik, görmüşük, oxumuşuq, öyrənmişik. Və atam Azərbaycanın yenidən yazılan, qızıl hərflərlə yazılan tarixinin böyük qəhrəmanlarından birinə çevrilib. Hansı ki, Qarabağın ən mühüm strateji əhəmiyyətə malik regionlarından, rayonlarından olan Şuşa şəhərinin, məntəqələrindən olan Şuşa şəhərinin azad edilməsində böyük əhəmiyyət kəsb eləyən Hadrutun azad olunmasında yaxından iştirak eləyib, fəaliyyət göstərib və bu yolda da şəhid oldu. Mən fəxr eləyirəm ki, belə bir qəhrəmanın, belə bir insanın, belə bir şəxsiyyətin oğluyam. O bizim qürur mənbəyimizdir, o bizim fəxrimizdir. Az vaxtda hər gün telefon əlaqəsi saxlayırdıq. Ancaq deyirdi ki, hər şey yaxşıdır, yaxşı olacaq,
yaxşı olmağı gözlənilir. Bu rayonu aldı, o rayonu aldı, o yüksəlir, keçdir. Ən nəhayət bir həftə qalmış, 14-ü şəhid olub. Telefon əlaqəsi kəsildi, sonradan məlum oldu ki, şəhid olub. Hadrut istiqamətində gedən döyüşlərdə. Cəbrayıl Füzuli rayonunun alınmasında iştirak edib. Batalyon komandiri olub, tabeliyində əsgərlər olub. Həməşə çalışıb ki, əsgərləri döyüşdən sağlam, salamat çıxarda bilsin, qalib kimi çıxsın. Axırda ikinci dəfə hadrutu alandan sonra ermənilər həzm eləyə bilməyib bu qalibiyyəti. Təkrar hücuma keçirlər, əks hücuma. Həmən o əks hücumda bu da şəhid olub qəhrəmancasına. Həmişə yəni vətəninin, dövlətinin, ölkəsinin suverenliyi, ərazi bütövlüyü haqqında yəni arzular olub, bu arzular uğrunda da şəhid oldu. Yəni təsəllimiz onun şəhidlik zirvəsinə uzanması və arzuları uğrunda, xəyalları uğrunda bu yolda fəda etdiyi, həyatını fəda etməsidir yəni. Müharibə dövründə telefon danışıqları olurdu Aruz'a, hansı söhbətlər gedirdi? Bizə həmişə hər şeyin yaxşı olduğunu, yəni hər şeyin öz qaydasında olduğunu, yəni torpaqlarımızın ərazi bütövlüyünün bərpa olunacağını deyirdi. Bizə deyirdi ki, həmişə evə qələbə ilə qayıdacam. Yəni dediyi kimi də oldu. Qələbə ilə qayıtdı. Amma bizim şanlı bayrağımıza bükülmüş şəkildə qayıtdı. Telefon əlaqəsi kəsiləndən sonra bir 4 gün müəyyən yerlərə müxtəlif səmitlərdə axtarışlarımız oldu. En saylı hərbi hissənin komandirləri ilə. Sonra da məlum oldu ki, o döyüşdə şəhid olub. Bizim vətənə dövlətimizin ərazi bütövlüyünün qorunması uğrunda dövlətimizə layiqli vətəndaş kimi yetişməyimizdə həmişə çalışıb. Bu yolda, məsələn, qeyd edə bilərəm ki, mənim tarix fakültəsinə daxil olmağımda atamın da rolu olub. Böyük qardaşımın hal-hazırda polis məmuru kimi yəni orada daxil olmağında çox böyük səylər olub. Qardaşıma tövsiyələr verib, fikirlər verib. Kiçik qardaşımın dövlət sərhəd xidmətinin yazılması üçün ora daxil olması üçün, həmin məktəbə daxil olması üçün yəni onu repetitor, necə deyim, hazırlığa göndərib ki, ora daxil olsun. Həmişə bizim yəni dövlətə, vətənə layiqli vətəndaş kimi yetişməyimizdə böyük səylər olub, çox çalışıb yəni.